faytona bakayım. Binme istiyorsan. İstiyorum, istiyorum. Mene yuxu kimi gelir Bakı gecələri. Bilirsən Moskva ile Bakının fərqi nədədir? Bakı dənizdə qurtarır, bitir. Ama Moskva, Moskva qurtarmır, bitmir. Mənim də Moskva, tələbəlik illəri tez-tez yuxuma gelir. Bir də görürsən ki, gecə uyanıram, istəyirəm durum cümüm aeroduma, minim təyyarıya uçum Moskvaya. Belə görünür ki adam, həmişə harası gitmək istəyir. Mübarəkdir. Nə? Ne dedin? Deyirəm toyunuz mübarəkdir, bizi de çağırırız gelip təbrik eləyəydik de.